Ölkəmizin mədəni həyatında önəmli yer tutan Azərbaycan Milli Xalça Muzeyi yanvarın 25-dən etibarən öz fəaliyyətini bərpa edib. Sərt karantin günlərindən sonra vaxtını xoş, səmərəli və maraqlı keçirmək istəyən hər kəs Azərbaycan Milli Xalça Muzeyinə üz tutur. Ziyarətçilər arasında məktəblilər daha çoxdur. Onlar qruplar şəklində muzeyin ekspozisiyası ilə tanış olur və uşaq şöbəsinin əməkdaşları tərəfindən ustad dərsləri öyrədilir. Muzeyimizə gələn ziyarətçilərin sayı bu qısa müddət ərzində günü-gündən artır. Artıq muzeyimizi 400 nəfərə qədər insan ziyarət edib və karantin qaydalarına, sanitar normalara tam riayət olunur. Muzeyə 10 nəfərdən artıq qruplar buraxılmır. Xatırladaq ki, Xalça Muzeyi həftə içi hər gün saat 10:00-dan 18:00-ədək fəaliyyət göstərir.